Bu doğru. Gördüm məcəllə dalında bir kiçik şək fürsəsi gəlir. Getdim ki, nə o qubud. Aqşapüşlü qoyun da qoyun da əmizdiriş. Qeyri-adi təbiət hadisəsi Kürdəmir rayonunun Qarabucaq kəndində məcburi köçkünlərin yaşadığı halların birinə baş verib. Belə ki, bir neçə gün bundan əvvəl əslən Laçın rayonundan olan, hazırda bu kənddə yaşayan Əbil keçinin təsərrüfatında baş verən bu nadir təbiət hadisəsi hər kəsi təəccübləndirib. Gördüm ki, qoyun qoşa gələn vaxtdır, keçi turlanı qoyuna. Bəm nişan aladım ki, o qoyun görüm nə tərzdə oaxacaqdı. Gəldi, doğdu həmin şəpüş. Uzun illərdir qonşuluqla məşğul olan sakinlər bildirirlər ki, bu cür hadisə ilə heç vaxt rastlaşmıblar. Qonşular bu nadir hadisəyə işidib, inanmasalarda gözlərilə gördükdən sonra inanıblar. Bu yəni heç vaxt belə bir şey olmur, inanılmaz bir şey. Hazırda qoyun balası olan dişi çəpiş normal qidalanır. Digər quzularla bir yerdə qalır. Əməlləsi budur ki, qoyunlarla bir yerdə olan keçilərdən hələ bala verən olmayıb. Təsərrüfat sahibləri deyir ki, adətən keçilər mart ayında bala verir. Nurlan Əliyev, Rəşad Rəşidov, Vahid Kərimov